Bu videoda bir neçə bərabərsizliyin həllinə nəzər salacağıq. Ümid edirəm ki, bu videodan sonra bərabərsizliyin həlli haqqında bir anlayış formalaşacaq. Misalların həllinə başlayaq. X çıx 5, kiçikdir 35. Bu tənliyin şərtini ödəyən bütün x qiymətlərini tapmağa çalışaq. Bu bərabərsizliyin fərqlərindən biridir. Tənliyin adətən bir həlli, daha dəqiq desək, ən azı bir həlli olur. Növbəti dərslərdə birdən çox həlli olan tənliklər görəcəksiniz. İndiyə qədər həll etdiyimiz tənliklərdə x-in qiymətini tapmışıq. Bərabərsizliklərdə isə bərabərsizliyin şərtini ödəyən qiymətlər çoxluğu olur. Hansı ədədlərdən 5 çıxdıqda alınan cavab 35-dən kiçik olur. Bu haqda bir qədər düşünək. 0 çıx 5. Bu 35-dən kiçikdir. Mənfi 100 çıx 5. Bu 35-dən kiçikdir. 5 çıx 5. Bu da həmçinin 35-dən kiçikdir. Bunun şərtini ödəyən bir çox x qiyməti var. Burada elə bir cavab yazmalıyıq ki, həmin x-lərin hər birini əhatə etsin. Bunu tənliyi həll edərkən istifadə etdiyimiz üsulla həll edə bilərik. Sol tərəfdə sadəcə x hədlərini saxlamağa çalışaq. Buradakı mənfi 5-dən azad olmağa çalışaq. Tənliyin hər iki tərəfinə 5 əlavə edək. Tənliyin hər iki tərəfinə 5 əlavə edə bilərik. Bu zaman bərabərsizliyin qiyməti dəyişmir. Kiçikdir işarəsi də dəyişmir. Hər hansı bir ədəd digərindən kiçikdirsə, onlara 5 əlavə etdikdə yenə həmin ədəd kiçik olacaq. Sol tərəfdə sadəcə x qalır. Mənfi 5 və müsbət 5 islah edilir. X kiçikdir 35, üstəgəl 5, yəni 40. Həlli tapdıq. Bunu əyan olaraq təsvir etmək üçün bir ədəd oxu çəkə bilərik. Bunun 40 olduğunu fərz edin. 40, 41, 42. 40-dan kiçik qiymətlər. 39, 38. 40-dan kiçik ədədləri qeyd edək. Hər iki istiqamətdə bunu davam etdirə bilərik. 40-dan kiçik istənilən x qiyməti bunun şərtini ödəyir. Bu, 40-a bərabər ola bilməz. X bərabərdir 40 olarsa, 40 çıx 5 bərabərdir 35. Bu, 35-dən kiçik deyil. Bunu ədəd oxunda təsvir etmək üçün 40-ın ətrafında kiçik bir çevrə çəkə bilərik. 40 cavaba daxil deyil. 40-dan kiçik hissəni rəngləyə bilərik. 40-dan kiçik bütün ədədlər qiymətlər çoxluğuna daxildir. Belə ki, sarı rənglə rəngləmiş hissə misalın cavabıdır. 39. Hətta 39 tam 100 mində 999.999-da bu bərabərsizliyin qiymətlər çoxluğuna daxildir. Lakin 40 cavab daxil deyil. Ona görə də bunun ətrafında açıq çevrə çəkirik. Başqa bir misala nəzər salaq. Fərqli rəngdən istifadə edək. Yeni misalı yuxarı sağ tərəfdə yazaq. X üstə gəl 15, böyükdür və ya bərabərdir, mənfi 60. Burada böyükdür və ya bərabərdir işarəsi var. Əvvəlki nümunədə istifadə etdiyimiz üsuldan istifadə edək. Hər iki tərəfdən 15 çıxa bilərik. Bərabərsizliyi həll etməyə çalışaq. Burada hər iki tərəfə 5 əlavə etdik. Bərabərsizliyin hər iki tərəfinə eyni ədədi əlavə edə, yaxud çıxa bilərik. Hər iki tərəfdən 15 çıxaq. Buraya çıx 15, buraya da çıx 15 yazırıq. Sol tərəfdə sadəcə x qalır. 15 çıx 15 islah edilir. X böyükdür və ya bərabərdir mənfi 60 çıx 15, yəni mənfi 75. Burada böyükdür və ya bərabərdir işarəsi var. Hər iki tərəfdən 15 çıxdıqda bərabərsizliyin işarəsi dəyişməyəcək. X böyükdür və ya bərabərdir mənfi 75. Bunu ədəd oxunda təsvir edək. Burada bir ədəd oxu çəkək. Bu mənfi 75-dir. Mənfi 74, mənfi 73, mənfi 76. Bunu davam etdirə bilərik. Digər ədədləri də qeyd edə bilərik. X mənfi 75-dən böyük və ya ona bərabər olmalıdır. X mənfi 75-ə bərabər ola bilər. Bu qiymət də cavaba daxildir. Çünki burada böyükdür və ya bərabərdir işarəsi var. Odur ki, bu nümunədəkilərdən fərqli olaraq bu çevrənin içini rəngləməliyik. Çünki X mənfi 75-ə bərabər ola bilər. Böyük və ya bərabər. Mənfi 75-dən yuxarıdakı hissəni rəngləyə bilərik. Narıncı hissə qiymətlər çoxluğudur. Sağ istiqamətdə istənilən qədər davam edə bilərik. Burada milyon və ya həmçinin milyard ola bilər. Burada mənfi 75-dən böyük və ya bərabər istənilən ədəd cavaba daxildir. Başqa bir misala baxaq. X çıx 2, kiçikdir və ya bərabərdir 1. Sol tərəfdə sadəcə x-i saxlamağa çalışaq. Mənfi 2-dən azad olaq. Hər iki tərəfə 2 əlavə edək. Üstə gəl 2. Sol tərəfdə sadəcə x alınır. Kiçikdir və ya bərabərdir işarəsi. Bərabərsizliyin hər iki tərəfinə ədəd əlavə etdikdə və ya çıxdıqda qiymət dəyişmir. 1 üstə gəl 2 bərabərdir 3.
X 3'den küçüktür veya beraberdir. X'in 3'den küçük veya beraber bütün kıymeti cevaba dahildir. Bunu burada kaydedik. X 3'den küçük veya ona beraber olmalıdır. Bu cevabın berabersizliğin şartını ödediğini yoxlayabilirik. Bu tənlik değil. Bu berabersizlikdir. Kıymetler çoxluğunu təsvir edik. 0, 1, 2, 3, 4. Mənfi 1, mənfi 2. X 3'den küçük veya ona beraber olmalıdır. Cevap 3'e beraber olabilir. Yaxud 3'den küçük olabilir. Bu çehrayı hisse kıymetler çoxluğudur. 3'den küçük veya ona beraber kıymetler. Cevabı yoxlayabilirik. X beraberdir 3 olarsa 3 çıx 2, yani 1 alınır. Cevap doğrudur. Burada 2 tam 100.000'de 999.999 çıx 2 alınır. Bu 1'den küçüktür. Çehrayı hisse de istenilen adadı berabersizlikte yerine yazarak cevabı yoxlayabilirik. Başka bir misala baxaq. X çıx 32, küçüktür veya beraberdir 0. Eyni üsul tətbiq edilir. Her iki tarafı 32 əlav edik. Sol tarafta sadece X alınır. Sağda isə 32 alınır. Çox asandır. Bunu təsvir edə bilərik. Ədəd oxu çəkək. Bu 32'dir. 33, 31. 32'nin hər iki tərəfinə ədədlər yaza bilərik. Qiymətlər çoxluğuna 32'ye bərabər və ya ondan kiçik bütün ədədlər daxildir. Bundan aşağıdakı hər qiymət cavaba daxildir. Bu çevrəni rəngləməyimizin səbəbi 32'nin də qiymətlər çoxluğuna aid olmağıdır. Çünki burada kiçikdir və ya bərabərdir işarəsi var. Burada kiçikdir və ya bərabərdir işarəsi olmadığından 40 qiymətlər çoxluğuna aid deyil.